الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله وعلى آله وصحبه وسلم تسليما كثيرا. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا، أما بعد. Allah subhanahu wa ta'alanın əfvi və əmri arasında olan fəsli keçdik və onun davamını davam edirik. Burada Musnəddə hədis gəlib, min hədisi Burayda. Burayda radiyallahu anhüdən hədis gəlir ki, qalə, dedi, xaracə iləyinə Rasulullah sallallahu aleyhi və səlləm yəvmən fənədə fələfə mərratin. Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün bizlərə çıxaraq 3 dəfə səsləndi. Yə eyyuhannas, ey insanlar, ətədurunə mə məthəli və məthəlukum, bilirsinizmi mənimlə sizin misalınız nəyə bənzəyir? Qalu, dedilər, Allahu və Rasuluhu ələm. Allah və Rasulu daha yaxşı bilir. Fəqalə, İnnəmə məthəli və məthəlukum mithlu qavmin xafu aduvən yətihim fəbəəthu rəculən yətərəə ləhum. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, mənimlə sizin misalınız düşməndən qorxan bir qövmin misalına bənzəyir. Və o qövm bir insanı göndərir ki, baxsın ki, düşmən gəlirmi deyə. فَأَبْصَرَ الْعَدُوَّ فَأَقْبَلَ لِيُنْذِرَهُمْ Və baxır, o insan da baxır və görür ki, düşmən artıq gəlir. وَخَشِيَ أَنْ يُدْرِكَهُ الْعَدُوُّ قَبْلَ أَنْ يُنْذِرَ قَوْمَهُ Və qorxur ki, onlara bu xəbəri çatdırmamış düşmən gəlib çatar. فَأَهْوَى بِثَوْبِهِ Və libasını çıxarır. Sonra deyir ki, Əyyuhannəs utitum, Əyyuhannəs utitum fələfə mərratin. Yəni, düşmən gəlir, düşmən gəlir deyərək 3 dəfə təkrarlayır. Ey insanlar, düşmən gəlir deyərək təkrarlayır. Və sonra Sahih Müslümdə gələn hədistə Cəbir radiyallahu anhüdən gələn bir hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Kullu muskirin haramun. Və hər bir sərxoş edici içki haramdır. Və innə aləllahi əzzə və cəllə əhdən limən şəribəl muskirə ən yusqiyəhu min tiyənətil xəbəli. Və deyir, Allah subhanəhu və tealə əhd etmişdir ki, kim sərxoş edici içki içərsə, onu cəhənnəmdə, onu tiyənətül xibəldən ona içizdirər. Və soruşdular ki, və mə tiyənətül xəbəli? Dedilər ki, nədir o tiyənətül xəbəl? Qalə, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, əraqu əhlin nəri əv usaratu əhlin nar. O, cəhənnəm əhlinin təridir və yaxud da ki, onların axıntısıdır. Və fil musnədi əyzən min hədifi Əbi Zərrin radiyallahu anhu qalə Rasulullah sallallahu aleyhi və səlləm İnni ərə mə la tərəvnə və əsmə'u mə la təsmə'un. Və Əbi Zər radiyallahu anhudan rəvayət olunan hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mən sizin görmədiyinizi görürəm və sizin eşitmədiyinizi eşidirəm. Attatis səmə'u və haqqə ləhə ən təittə. Deyir ki, göyün ağırlığından səs çıxardı. Göy ağırlığından səs çıxarır və onun səs çıxartması da deyir, haqdır. Mə fihə məvzi'u ərbə'i əsabi'ə illə və aleyhi mələkun səcidun. Və deyir ki, və orada göydə heç bir dört qarış, dört barmaq bir yer yoxdur ki, elə bir dört barmaq yer yoxdur ki, orada mələklər səcdə etməsin.
لو تعلمون ما أعلم لضحكتم قليلا ولا بكيتم كثيرا. Deyir, əgər mənim bildiyimi bilsəydiniz, çox ağlayıb az gülərdiniz. وَمَا تَلَذَّزْتُمْ بِالنِّسَاءِ عَلَى الْفُرُشِ Və qadınlarınızla yəni ləzzət tapmazdınız. وَلَا خَرَجْتُمْ إِلَى السُعُودَاتِ تَجْأَرُونَ إِلَى اللَّهِ عَزَّ وَجَلْ Və yollara çıxaraq Allah subhanahu wa ta'aləyə yalvaradınız. Yəni, Peyğəmbər s.ə.v. deyir ki, mənim bildiyimi bilsəydiniz, çox ağlayıb, az gülərdiniz. Və yataqda qadınlardan ləzzət almazdınız. Və yola çıxaraq, yollara çıxaraq Allah subhanahu wa ta'aləyə yalvarardınız. Bu hədisi eşitdikdən sonra hədis Əbu Zər radiyallahu anhudan rəvayət olunur. Deyir ki, Əbu Zər radiyallahu anhu deyir ki, Vallahi ləvadittu ənni şəcaratun tu'dad. Deyir ki, istədim ki, mən qoparılan bir ağac parçası olum. Yəni, bu hədisin şiddətindən bunu eşidən Əbu Zər radiyallahu anhu deyir ki, istədim ki, mən qoparılan bir ağac olaydım. وفي مسند أيضا من حديث حذيفة قال كنا مع رسول الله صلى الله عليه وسلم في جنازة فلما انتهينا إلى القبر قعد على شأفته فجعل يردد بصره فيه Bu hədisi yani zayıf hədisi bunu xatırlamayaq ondan sonra gələn hədisi keçirin وفي صحيح البخاري من حديث أبي سعد قال قال رسول الله صلى الله عليه وسلم إذ وضعت الجنازة واحتملها الرجال على أعناقهم وصحيح البخاري ده gələn bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki dir cənazə kişilərin yəni çiyinlərinə qoyulduğu vaxt فإن كانت صالحة قالت قدموني قدموني وإن كانت غير صالحة قالت يا ويلها أين تذهبون Əgər salih bir şəxsdirsə, insandırsa deyər ki, deyirlər ki, yəni məni tez aparın, tez çatdırın. Əgər salih bir insan deyilsə, deyirlər ki, يا ويلها vay olsun, أين تذهبون hara aparırsınız? يسمع صوتها كل شيء إلا الإنسان ولو سمعها الإنسان لصعق Deyir ki, bu səs o qədər şiddətli olur ki, bunu deyir, bütün məxluqat bunu eşidir. İllə l-insan, insandan başqa. Deyir, əgər insan bunu eşitsəydi, yəni bunun səsinə dözə bilməzdi, yəni özündən gedərdi. Və həmçinin İmam Əhmədin müsnədində gəlir ki, min hədisi Əbi Umamətə qalə Rasulullah sallallahu aleyhi və səlləm Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, tədnuş şəmsu yəvməl qiyaməti alə qadri milin və yüzədu fi harriha kəzə və kəzə təqli minhə rüusu kəmə təqli l-quduru Deyir, qiyamət günü, Peyğəmbər s.ə.v. buyurur ki, qiyamət günü günəş bir mil miqdarında yaxınlaşacaq. Bir mil o da eləyir, təqribən 2 kilometr məsafədə insana yaxınlaşacaq. Və deyir ki, onun yəni, istisinin şiddəti belə və belə olacaq. Yəni, çox şiddətli onun istisi olacaq. Hətta insanın yəni beyni qaynayacaq, necə ki qazan qaynayır. Allah qorusun. Amin. Ya'raquna fiha ala qadri xatayahum. Və deyir, insanlar da öz günahları miqdarında tərə
qərq olacaqlar, yəni batacaqlar. Minhum mən yəbluğu ilə kəbihi və minhum mən yəbluğu ilə səqihi və minhum mən yəbluğu ilə vasatihi və minhum mən yəlcəmhul araq. Və deyir, bir təbəqə bəzi insanlar günahlarına görə topuğuna qədər və bəziləri isə baldırına qədər və bəziləri isə yəni ortasına qədər, göbəyinə qədər və bəziləri isə ta ağzına qədər tərin içində qərq olub batacaqlar yəni. Və hər kəs öz günahının miqdarında, yəni Allah subhanəhu və tealə hər kəsin öz günahının miqdarında ona yəni tərə batıracaq. Və fihi və İbn Abbas an-nəbiyyi sallallahu aleyhi və səlləm كيف أنعم وصاحب القرن قد التقم القرن və İbn Abbas radiyallahu anhümədən gələn hədisdə Peyğəmbər s.ə.v buyurur ki, mən deyir, necə rahatlıq tapım, necə rahat olum ki, artıq surun sahibi, artıq o suru yəni çalınması üçün hazır bir vəziyyətdədir. Yəni, وَحَنَّ جَبْهَتَهُ يَسْتَمِعُ مَتَى يُؤْمَرُ فَيُنْفَخ və alnını əyərək gözləyir ki, yəni, eşitsin ki, artıq ona əmr verilir ki, suru çal deyə onu gözləyir. فَقَالَ أَصْحَابُهُ Sahabələr dedilər ki, كَيْفَ نَقُولُ Necə deyək, ya Rasulallah? قَالَ قُولُ حَسْبُنَ اللَّهُ وَنِعْمَ الْوَكِيلُ Aləllahi təvəkkəlnə. Peyğəmbər s.ə.v. dedi ki, deyin, həsbunəllahu və ni'məl vəkil, Allah bizə kifayətdir, o nə gözəl vəkildir və biz Rəbbimizə, yəni Allaha təvəkkül etdik. Və bir başqa bir hədisdə İbn Ömər radiyallahu anhudan gəlir, buyurur ki, mən təəzzəmə fi nəfsihi, Əv ixtələ fi məşiyyətihi ləqiyəllahə tə'alə və huvə aleyhi qadbən. Deyir, kim öz nəfsini ucaldarsa, yəni uca tutarsa, yəni təkəbbüllənərsə və gəzişində həmçinin təkəbbüllənərsə, qiyamət günü Allah subhanəhu və tə'alə ilə qarşılaşdığı vaxt Rəbbi ona yəni qəzəbli olar. Və səhih Buxarıda və Müslümdə gələn başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnəl musavvirinə yu'azzəbunə yəvməl qiyaməti və yuqalu ləhum əhyu mə xalaqtum. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, həqiqətən, yəni şəkil çəkənlər qiyamət günü əzab veriləcək onlara və onlara deyiləcək ki, Yəni, çəkdiklərinizi, yəni xəlq etdiklərinizə can verin deyə onlara əmin olunacaq. Təbii ki, bu hədis, yəni, nəyə, hansı şəkil çəkmə növünə şamil olması alimlər arasında böyük, ixtilaflı bir məsələdir. Yəni, ilk öncə bunu, yəni, ittifaq olan nədir? Bu, əllə çəkilən şəkillər, yəni, bunu da hamı ittifaq edib ki, əllə çəkilən, yəni, canlı şəkili, bir yəni bilə vasitə, yəni ən əsas onu nəzərdə tutulur. Və ondan sonra çəkilən şəkillər foto ilə və kamera ilə artıq onlar alimlər arasında böyük ixtilaflı məsələdir. Və çox alimlər, yəni foto ilə çəkilən şəkilləri də buna daxil edirlər, hansı ki zərurətdən başqa çəkilən. Yəni bəzən zərurət olaraq çəkilən şəkillər var, pasport üçün və yaxud da ki, müəyyən bir yəni, zəruri iş üçün çəkilən şəkillərdən başqa və bir çox alimlər də yəni, indiki müasir dövrümüzdə olan kamera ilə çəkilən şəkillərə isə icazə verirlər. Sonra Buxari, həmçinin Buxari və Müslümdə gələn başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İzə sara əhlül cənnəti fil cənnəti və əhlün nəri fil nəri ciə bil məvti həttə yuqafə beynəl cənnəti və nəri thümmə yüzbəhu. Və deyir ki, qiyamət günü yəni cənnət əhlinin
yeri məlum olduqdan sonra, cənnət əhli cənnətə getdikdən sonra və cəhənnəm əhli cəhənnəmə getdikdən sonra ölüm gətiriləcək. Və cənnətlə cəhənnəm arasında qoyulacaq və sonra isə kəsiləcək. Və bəzi alimlər deyirlər ki, o, müəyyən bir şəkildə gətiriləcək. Yəni, ölüm müəyyən bir şəkildə, bəziləri də gətirirlər ki, yəni bir heyvan şəklində gələcək və orada kəsiləcək. Sonra, ثُمَّ يُنَادِي مُنَادٍ Sonra bir çağırıcı çağıraraq səs lənərək deyəcək ki, يَا أَهْلَ الْجَنَّةِ Ey cənnət əhli, xuludun fələ məvd. Siz əbədi olaraq qalacaqsınız, artıq ölüm yoxdur. وَأَهْلُ النَّارِ خُلُودٌ فَلَا مَوْتُ Və cəhənnəm əhlinə də deyiləcək ki, əbədi olaraq qalacaqsınız, artıq ölüm yoxdur. فَيَزْدَادُ أَهْلُ الْجَنَّةِ فَرَحًا إِلَى فَرَحِهِمْ وَيَزْدَادُ أَهْلُ النَّارِ حُزْنًا إِلَى حُزْنِهِمْ Bununla da cənnət əhli sevinclərinin üzərinə sevinc gələcək və cəhənnəm əhli isə kədərlərinin üzərinə kədər gələcək. Və artıq o gündən sonra ölüm olmayacaq. Necə ki, hədisdə buyurulduğu kimi. Və yenə Müsnəddə gələn başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mən iştərə thəubən bi aşarati dərahimə fihə dirhəmun haramun ləm yəqbəlilləhu ləhu salətən mədəmə aleyhə. Mədəmə aleyhə. Və deyir ki, kim bir libas alarsa və o aldığı libasda yəni bir dirhəm belə olsa, haram olarsa, Allah subhanəhu və tealə onun namazını qəbul etməz, nə qədər ki, o libas onun üzərindədir. Thümmə ədxalə əsbu'ayhi fi üzünihi, thümmə qalə Səmmətə illəm əkun səmi'tun nəbiyyə sallallahu aleyhi və səlləm yəqul. Sonra ravi deyir ki, əlini qulaqlarına salaraq deyir ki, barmağını qulağına salaraq deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin dediyini eşitməmişəmsə, yəni qulağım kar olsun. Və Abdullah ibni Ömər radiyallahu anhümənin hədisində gəlir ki, Peyğəmbər sallallahu buyurur ki, Mən tərəkəs salətə şükran, Mərrətən vahidətən fəkəənnəmə kənət ləhu dünyə və mə aleyhə fəsulibəhə. Və deyir ki, kim içkili, yəni sərxoş olduğu vaxtı namazını, yəni onun səbəbindən namazını tərk edərsə, elə bil ki, o insana bir dəfə dünya verilir və onun içindəki neymətlər verilir, sonra alınır. وَمَنْ تَرَكَ الصَّلَاةَ سُكْرًا أَرْبَعَ مَرَّاتٍ كَانَ حَقًّا عَلَى اللَّهِ أَنْ يُسْقِيَهُ طِيَنَةَ الْخَبَالِ Və deyir, namazı kim, yəni bu səbəbdən, sərxoşluq səbəbindən 4 dəfə tərk edərsə, artıq Allah subhanəhu və teala haqq olar ki, o qulunu, yəni طِيَنَةُ الْخَبَلْدən ona ikizdirsin. Və deyildi ki, qilə deyildi ki, وَمَا طِيَنَةُ الْخَبَالِ يَا رَسُولَ اللَّهِ Bu nədir? طِيَنَةُ الْخَبَالِ nədir deyə soruşuldu Peyğəmbər s.ə.vəndən. Peyğəmbər s.ə.vəndən buyurdu ki, اُسَارَةُ əhli cəhənnəm. O, cəhənnəm əhlinin içəcəkləridir. Və bu qismdə gələn başqa bir hədisdə Peyğəmbər s.ə.v. buyurur ki, Mən şəribəl xamra mərrətən, ləm yəqbəlilləhu ləhu salətən ərbəinə sabahən. Kim deyir? İçki içərsə, Allah subhanəhu və teala, bir dəfə içki içərsə, Allah subhanəhu və teala onun 40 gün namazını qəbul etməz. Fəin təbə təbə Allahu aleyhi və əgər tövbə edərsə, Allah subhanəhu və teala, onun tövbəsini qəbul edər. Fəin ədə ləm yəqbəlilləhu ləhu salətən ərbəinə sabahən. Və yenə qayıdarsa o əməlinə və yenə də 40 gün namazı qəbul olunmaz. Fəin təbə təbə Allahu aleyhi və yenə tövbə edərsə, Allah subhanəhu və teala onun tövbəsini qəbul edər.
Və sonra ravi deyir ki, fələ ədri fi thəlifəti əv fi rabiəti qalə, fə in ədə kənə haqqan ələllahi ən yisqiyəhu min dərğatil xəbəli yəvməl qiyaməti. Və ravi deyir ki, üçüncüdə və yaxud da bilmirəm, dördüncüdə buyurdu ki, kim yenə qayıdarsa, bu əməlinə təkrar edərsə, Allah subhanəhu və tealəyə haqq olar ki, o qulunu radğatul xəbəli içizdirsin, Qiyamət günü o da yəni cəhənnəm əhlinin axıntısıdır. Və İbn Məsud radiyallahu anhumədən gələn başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İyyəkum vəl muhaqqirati zünubi. Yəni sizin aşağı yəni saydığınız, kiçik saydığınız günahlardan çəkinin. فَإِنَّهُنَّ يَجْتَمِعَنَ عَلَى الرَّجُلِ حَتَّى يُهْلِكَهُ Və deyir, o günahlar bir kişidə, bir insanda yığılır, hətta ki onu həlak edir, məhv edir. وَضَرَبَ لَهُنَّ رَسُولُ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ Məsələn, Peyğəmbər İslam buna misal gətirir. Misal çəkərək deyir ki, كَمَثَلِ قَوْمٍ نَزَلُوا أَرْضَ فَلَاتٍ فحضر صنيع القوم فجعل الرجل ينطلق فيجيء بالعود والرجل يجيء بالعود حتى جمعوا سوادا وأججوا نارا Və deyir ki, buna misal çəkərək Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni günahların yığılması və o qulu, o insanı məhv etməsi buna bənzəyir ki, yəni bir Qövüm bir yerə gedir, ora nazil olur, gedirlər o yerə və orada başlayırlar hərə bir odun parçası gətirir və bir böyük bir yəni odun yığırlar və əccəcu nəra və orada da od qalayırlar. Fəəndacu mə qəzəfu fihə Və bununla da ora atdıqları hər bir şeyi bişirirlər, yəni məhv olar, yanar. Və yəni insan bəzən baxırsan ki, xırda bir günahı kiçik görür və yəni ona əhəmiyyət vermir. Yəni, Peyğəmbər sallallahu buyurur ki, yəni bu günahlardan çəkinin. Çünki bu günahlar az-az, xırda-xırda bu artıq bir böyük bir toplum şəklində toplanır və insanı məhv edir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm misal gətirdi, çəkdi burada. Və həmçinin səhih bir hədisdə, Əbi Hurayra radiyallahu anhumədən rəvayət olunan bir hədisdə, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, يُضْرَبُ الْجِسْرُ عَلَى جَهَنَّمْ Deyir ki, qiyamət günü cəhənnəmə bir körpü qoyulacaq, yəni körpü çəkiləcək. فَأَكُونُ أَوَّلُ مَنْ يُجِيزُ Və deyir, birinci o körpünü, o cisri keçən mən olacağım. وَدَعْوَةُ الرُّسُلِ يَوْمَئِذٍ اللَّهُمَّ سَلِّمْ سَلِّمْ Və o gün peyğəmbərlərin duası belə olacaq ki, Allahümme sallim sallim, Allahım bizi salamat saxla, bizi salamat saxla deyə dua edəcəklər. Hansı ki orada, بِهِ كَلَالِيبٌ مِثْلُ شَوْكِ السَّعْدَانِ Yəni, o körpünün üzərində ki, qarmaqlar olacaq, səədən tikanları kimi, yəni müəyyən bir növ tikandır, səədən tikanları kimi bir qarmaqlar olacaq. Təxtafu ənnəsu bi əməlihim. İnsanları əməllərinə görə çəkəcək, yəni çəkib cəhənnəmə salacaq. Fəminhum mubəqu bi əməlihi. Və bəziləri etdikləri əməllərə görə həlak olacaqlar. Və minhum muxardəlun thümmə yəncu. Və son, bəziləri isə yəni həmən qarmaq onu çəkəcək, cəhənnəmə salacaq və sonra o təzəldən nicat tapacaq. Allah subhanəhu və tealə onu o oddan xilas edəcək. Hətta izə fərəqəllahu minəl qadai beynəl ibadi Və sonra Allah subhanəhu və tealə hətta ki, qullarını hesaba çəkdikdən sonra
Və aradə ən yaxruca minən nəri mən aradə ən yarhamə mimmən kənə yaşadu əllə iləhə illallah. Hansı ki, istədikdə ki, rəhm etdiyi yəni qulları, hansı ki, onlar lə iləhə illallah kəlməsinə şahid olublar, onu gətiriblər, onlar cəhənnəmdən çıxmasını istədikdə, əmərəl mələikətə ən yuxricuhum. Mələklərə əmr edəcək ki, onları çıxartsınlar. Fəyə'rifunəhu bi'aləməti əthəri sucud. Və onlar da səcdə izləri ilə tanınacaqlar. Və harramallahu aləl-nəri ən təəkulə min ibni Ədəmə əthəras sucudi. Və deyir, Allah subhanəhu və tealə Adəm övladını, yəni səcdə izlərini cəhənnəm oduna haram edib. Yəni, onu yeməsini, onu yandırmasına, cəhənnəm oduna haram edib. Fəyuxricunəhum qadim tuhişu fəyusabbu aleyhim min məin yuqalu ləhu məul həyəti. Və deyir ki, onlar cəhənnəmdən çıxdığı vaxt bir kömür kimi olacaqlar. Və sonra onların üzərinə su atılacaq və bu suya da nə deyilir? Məul həyət, yəni həyat suyu. Fəyənbutunə nəbətəl həbbəti fi həmili seyli. Yəni, çayın ətrafında tez çıxan, yəni bitki kimi o insanlar da tez bir şəkildə yəni həyata qayıdacaqlar. Və Səhih Müslümdə gələn sonra Şeyx Rahiməhullah Səhih Müslümdə gələn məşhur bir hədisi gətirir. Deyir ki, Qalə, səmi'tu Rasuləllahi sallallahu aleyhi və səlləm. Hədis yenə Əbu Hüreyrədən gəlir ki, deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən eşitdim ki, yəqulu, deyir, İnnə əvvələn nəsi yuqda fihi yəvməl qiyaməti thələfətun. Yəni, qiyamət günü ən birinci hesaba çəkilən 3 təbəqə, 3 sinif yəni insan olacaq. Rəculun istuşhidə fəutiyə bihi fəarrafəhu ni'aməhu fəarrafəhə. Və birincisi, hansı ki şəhid olub o insan gətiriləcək, Allah subhanəhu və tealə o insana neymətlərini tanıdacaq və o insan da neymətləri tanıyacaq. Fəqalə mə amiltə fihə və deyəcək ki, bu neymətlərlə sən nə etdin ona deyiləcək. Qalə qatəltu fikə hattə qutiltu, qalə kəzəbtə, və ləkin qatəltə li qalə huvə cəriun. Və deyiləcək ki, bu neymətlərlə sən nə etdin? O da deyəcək ki, vuruşdum və şəhid oldum. Yəni, vuruşdum, yəni sənin üçün. Vuruşdum və öldüm, şəhid oldum. Və Allah subhanə deyəcək ki, kəzəbtə, sən yalan danışırsan. Sən ona görə vuruşdun ki, sənə yəni cəri, yəni şücaətli deyilsin deyə vuruşdun. Və qad qilə və bu artıq sənə deyildi dünyadaykən. Thumma umira bihi fasuhiba ala wajhihi hatta ulqiya fi an-nar. Və sonra bu insan əmr olunacaq ki, üzü üstə cəhənnəmə sürüklənsin. Və rəculun təəlləmə ilmə və əlləməhu və qara'al Qur'an. Və ikinci kəs gətiriləcək. O insan da Qur'an-ı Kərimi öyrənib və əlləməhu və qara'al Qur'an və oxuyub onu. Fəutiyə bihi fəarrafəhu bini'aməhu fəarrafəhə. Və Allah subhanəhu və tealə neymətlərini o insana tanıdacaq və o insan da tanıyacaq. Fəqalə və ona deyiləcək ki, mə amiltə fihə, nə etdin bunlarla? Qalə, təalləmtu fikəl ilmə və alləmtuhu və qara'tu fikəl Qur'anə. Və deyəcək ki, o insan, mən ilm öyrəndim və öyrətdim və Qur'an-ı Kərimi oxudum sənin üçün. Allah subhanəhu və tealə o quluna deyəcək ki, kəzəbtə, sən yalan danışdırsan. وَلَكِنْ تَعَلَّمْتَ لِيُقَالَ هُوَ عَالِمٌ فَقَدْ قِيلْ وَقَرَأْتَ الْقُرْآنَ لِيُقَالَ هُوَ قَارِئٌ Və deyirsən, yalan deyirsən, sən elmi öyrəndin, deyilsin ki, alimsən. Və Qur'an-ı Kerimi oxudun və deyilsin ki, qarisən. Və o da sənə فَقَدْ قِيلْ Və artıq o sənə deyildi. ثُمَّ اُمِرَ بِهِ فَصُحِبَ عَلَى وَجِهِ حَتَّى أُلْقِيَ فِي النَّارِ
və sonra bu insana əmr olunar ki, üzü üstə cəhənnəmə sürüklənsin. Və üçüncü sinif insan gəlir ki, وَرَجُلٌ وَسَّعَ اللَّهُ عَلَيْهِ وَاَعْطَاهُ مِنْ أَصْنَافِ الْمَالِ كُلَّهُ Üçüncü sinif insan, Allah subhanəhu və teala dünyada ona bütün sinif, hər növ neyməti ona Allah subhanəhu və teala nəsib edib. فَأُتِيَ بِهِ فَعَرَّفَهُ نِعَمَهُ فَعَرَفَهَا Və həmçinin bu quluna da bütün neymətlər gətirlər, tanıdılar və Allah və o insan da onu tanıyar. فَقَالَ مَا عَمِلْتَ فِيهَا Və deyilər ki, sən nə etdin bu neymətlərlə? فَقَالَ مَا تَرَكْتُ مِنْ سَبِيلٍ تُحِبُّ أَنْ يُنْفَقَ فِيهَا إِلَّا أَنْفَقْتُ فِيهَا لَكَ Deyir ki, ey Rəbbim, yəni sənin istədiyin, sənin sevdiyin, yəni nəfəqə olunacaq, olunması üçün sevdiyin hər bir işdə, yəni malımı sərf etdim, sədəqə etdim. Və Allah subhanəhu və teala oğluna deyəcək ki, kəzəbtə, yalan deyirsən, وَلَكِنَّكَ فَعَلْتَ لِيُقَالَ هُوَ جَوَادٌ Və sən bunu etdin ki, deyilsin ki, cömərddir, əli açıqdır. Fəqəd qilə və o artıq sənə dünyada deyildi. ثُمَّ أُمِرَ بِهِ فَسُحِبَ عَلَى وَجِهِ حَتَّ أُلْقِيَ فِي النَّارِ Və bu insana da əmr olunar, üzü üstə cəhənnəmə sürüklənər. Və başqa bir ləfzdə gəlir ki, الثلاثة أول خلق الله تسعر بهم النار يوم القيامة. Bu üç sinif insandır ki, qiyamət günü ilk öncə onlar cəhənnəmə atılar. Və Şeyxul İslam İbn Teymiyyə rahimehullah deyir ki, yəni Şeyxul İbn Qayyim el-Cəvziyyə deyir ki, Şeyxul İslam İbn Teymiyyədən eşitdim ki, deyir ki, كما أن خير الناس الأنبياء فشر الناس من تشبه بهم من الكذابين. Deyir ki, ən xeyirli insanlar peyğəmbərlər olduğu kimi, ən şər insanlar da onlara oxşayanlardır. Yəni yalançılar, onlara oxşuyub yalançılar. وَدَّعَ أَنَّهُ مِنْهُمْ وَلَيْسَ مِنْهُمْ İddia edir ki, o onlardandır, yalnız o onlardan deyil. فَخَيْرُ النَّاسِ بَعْدَهُمْ Və onlardan sonra, yəni peyğəmbərlərdən sonra ən fəzilətli insanlar kimlərdir? الْعُلَمَاءُ وَالشُّهَدَاءُ وَالْمُتَصَدِّقُونَ وَالْمُخْلِصُونَ Və ən fəzilətli insanlar kimlərdir? Birinci alimlər, sonra şəhidlər, sonra sədəqə verənlər və sonra da ixlaslı qulları Allah subhanətə aləm. وَشَرُّ النَّاسِ مَنْ تَشَبَّهَ بِهِمْ يُوهَنُوا أَنَّهُمْ مِنْهُمْ وَلَيْسَ مِنْهُمْ Və ən şər insanlar da onlara oxşayanlar. Yəni bu hədisə, yəni bu hədisdən çıxararaq, yəni gətirib ki, artıq yəni insan özünü alim kimi sayırsa, şəhid kimi və yaxud da ki, yəni ixlasla bu əməli etmirsə, artıq ona oxşamış sayır özünü və deyir ən şər insan da bunların əksi olaraq o kəslərdir ki, onlara özlərini oxşadarlar və onlardan deyirlər əslində, haqqı olaraq. Və son bir hədisi də xatırlayaq, onunla inşallah dərsimizi tamamlayaq. Hədis Buxarədə gəlir. Min hədifi Əbi Hurayrətə radiyallahu anhu an-nəbi sallallahu əleyhi və Mən kənət indəhu li əxihi məzləmətun min məlin əv irzin fəliyətihi fəliyəhtəsibhə minhu qablə ən yuxəzə və leysə indəhu dinarun və la dirham. Və deyir ki, kimin, Peyğəmbər səhəm buyurur, kimin qardaşı üzərində bir yəni, zülümü, bir haqqı varsa onu vaxtında qaytarsın, halallaşsın, hansı ki o gün heç bir dinar, dirhəm olmadığı vaxt onu qaytara bilməyəcək. فَإِنْ كَانَتْ لَهُ حَسَنَاتٌ اُخِذَ مِنْ حَسَنَاتِهِ فَعُطِيهَا هَذَا Və əgər o gün deyir artıq, onun həsənətləri varsa, ondan götürüləcək, o birisi quluna veriləcək. وَإِلَّا اُخِذَ مِنْ سَيِّئَاتِ هَذَا فَطُرِحَتْ عَلَيْهِ ثُمَّ طُرِحَ فِي النَّارِ Və əgər heç bir həsənəti yoxdursa, onun günahları götürüləcək, bu insanın üzərinə qoyulacaq və onunla da cəhənnəmə atılacaq. Allah korusun. Və Allah subhanəhu və teala
bizləri eşidib faydalanlardan etsin. Və Şeyx İbn Qayyim Əl-Cəvziyyə rahiməhullah burada ümumən hədisləri cəm edərək, yəni cəhənnəm əhlinin, cənnət əhlinin müəyyən, yəni bəzi hədisləri də burada xatırlayır. Həmçinin də təsirli hədislərdir və bu fəsil tamamlanmadı və artıq bir dəstə bu inşallah gələn dəst Allahın izni ilə bu fəsli Allah nəsib etsə tamamlayacaq. Allah subhanahu və təala bizləri cəhənnəm odundan qorusun. Amin. Allah subhanahu və təala bizləri ilk öncə ixlas nəsib etsin ki və eşidib faydalanlardan etsin və eşitdiyimizi əməl etməyi bizlərə müvəffəq etsin. Sallallahu ala nəbiyyina Muhammed.